Azərbaycanın şəxsiyyətinə salam. Bugün biz bir qayda olaraq real intervyuda Xarı Bülbül Festivalı barədə danışacağıq və gün ərzində söhbətimizin əsas məqzı elə bu olacaq. Səbəb çox sadədir. Azərbaycanın mədəniyyət paytaxtında ilk tədbir mədəniyyət festivalı keçirildi və bu mədəniyyət festivalının keçirilməsinin mənası həddən artıq böyüdür. Ondan bəlkə də saatlarla danışmaq olar. Çox maraqlı təəssüratlar var və bir qayda olaraq bu təəssüratları bölüşməliyik. Elə ona görə də Azərbaycanın xalq artisti Muğam Ustadı, Profesor Mənsum İbrahimov bugün Əmriyalın intervyudə bizim qulağımızdır. Mənsum mənim hər vaxtınız xeyir. Xoş gəlmiş. Xoş gəlmişsiniz və bir neçə bayramımız mübarək. Həm qələbə, həm Ramazan ayı, həm festivalın keçirilməsi o özü tamam başqa bir ayrı aləmdir. Bütün mən də xalqımızı salamlayıram və bütün bax bu bayram bayrama qarışdı. Bütün bayramlarını təbrik edirəm. Gözlər aydın olsun ki, biz elə gecə gəlmişik əlbəttə ki, bilirsiniz, onu sözlə ifadə eləmək çox çətin məsələdir. Biz Şuşaya daxil olduq. Mənə maraqlıdır. Sizə birinci informasiya gəldi ki, siz Şuşaya gedirsiniz. Hansı təəssürat var idi? Bilmirəm də, bəlkə də o mənə demişdim bir neçə dəfə ki, mən bir Ağdam arzuluydum ki, Ağdama gedim. Orada azan da verdim əlbəttə ki. Bir də sonuncu dəfə dedim ki, mən ancaq Şuşanı istəyirəm də, o arzum qalıb. Çünki bizim uşaqlığımız, İlqar bəy, hər yay 3 ay Şuşada keçib. Ağdamdan Şuşa demək olar ki, eynidir də. Ağdamdan Şuşaya bir avtobus işləyirdi belə, balaca avtobus idi. Hər yarım saatdan beri 50 qəpikdə qiyməti idi. O bütün Aran rayonunda, Ağdamdan, Bərdədən, Tərtərdən gələn insanlar yayda ilə çıxırdılar, axşam gedib orada keçirdilər. Cıdır düzündə, İsa bulağında, nə bilim, Damcı bulağında. Yəni onun cığırlarını əzbər bilirdim. Təsəvvür edin ki, yenidən 28 ildən sonra o torpağa getmək, o bizim əslində o sözün əsl mənasında qürur mənbəyimizdir ora. Millətimizin qürur özünə qayıtdı. Mən düşünürəm ki, xalqımızın hər bir fərdinin o festivalı izləri üçün ürəyi orada döyünürdü. Mən arzu edirəm ki, hər kəsə qismət olsun və olacaq da inşallah. Çünki yavaş-yavaş hər şey qaydasına düşür. Və biz Şuşaya daxil olduq. Bilirsiniz, insanlar hamısı bir-birini təbrik edir, avtobusda gedənlər. Özü də böyük bir heyət idi. Bir 25 mikroavtobuslar idi. Özü də onların kətlərinin içindən o sülməramlar bizi müşahidə edirdilər. Kətlər nə gün nədir? Ermənilərin kətləri. Ermənilərin kətləri. Çox yazıq-yazıq bizə belə baxırlar, bilirlər də nəyə gedirik. Hamısının informasiyası var, izləyirlər əlbəttə ki, bizim bütün saytlarımızı. Və getdik, çıxdıq ora. Təsəvvür edin ki, o hamı bir-birini bayramlaşır, təbrik edir ki, ilahi biz hara gəlmiş. Gələ gedən kimi də getdik Cıdır düzünə ki, orada məşq. Çünki o səhnədə bizim kütləvi tədbirdə axı, böyük tədbirdir. Həmi Milli Musiqi günü idi onun ikisi, həm də azsaylı xalqların qrupları idi. Bax, Azərbaycan dünyaya böyük bir mesaj verdi ki, məhz tolerant ölkə, bax, bizik. Gör, nə qədər xalqlar yaşayır bizdən bərabər. Hərəsinin öz musiqisi, öz adət-ənənəsi, öz geyimi, öz musiqisi, öz ifası və qardaş kimi də yaşamışıq. Mən bugünə qədər eşitməmişəm ki, hansısa bir millətə başqa bir gözünə kimsə baxsın. Heç düşünmür ki, məsələn, mənim qonşum ləzgidir, kürtdür, tatdır filan, hamı bir-birinə qardaş kimi baxır. Yəni, biz belə-belə görmüşük. Çünki biz qədim mədəniyyətə malik bir xalqıq, bir millətik, biz türk millətiyik. Və getdik Cıdır düzünə, ilahi, böyük möhtəşəm bir səhnə və çıxdıq o sıldırımın üstünə, birinci növbədə bir vaxt tapan kimi ki, buradan bizim iqidlərimiz necə çıxıb ora? İlqar bəy, mümkün olmayan bir işi mümkün eləyiblər. Allah qorusun, Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin ki, bizə o möhtəşəm bayramı yaşatdılar. Hava gözəl, ilahi, insan istəyir ki, bütün o ciyarlar açılır insan. Axı, biz həm də ifasıyıq da, mən həm də Qarabağda doğulmuşam axı. Sonuncu dəfə 89-cu ildə keçirilib bu festival. Və yenidən o möhtəşəm qələbədən sonra o festivalı bərpa olundu. Musiqimiz səsgücləndirici vasitəsilə bütün Qarabağa yayılırdı, Cıdır düzündən. Xankəndində qəşək bizə qulaq asırdılar. Onsuz da onların öz musiqisi yoxdur ki. Yox, onlar bizim musiqi ilə yaşayırlar onsuz da. Mətbəxi də bizimkidir, torpağı da bizimkidir, hər şeyləri. Dörd tərəfə yayılırdı. O xalqların çıxışı, sonra bizim milli musiqilərimiz. Məsələn, təbii ki, çətinliklər vardı. Yoldan, ağır yoldan sonra məşq edirdik. Bir insan şikayət eləmirdi. Heç yaddan çıxmışdı ki, istirahat eləmək yaddan çıxmışdı.
Çünkü hamı bir-birinə deyildi ki, bu əskərlərimiz burada nə əziyyətlə bu torpağı alıblar. Biz də görevə gəlmişik, biz bura istirahətə gəlməmişik ki. Xarı bülbül orada gülüb mən gördüm. Kəkotu yığdı orada biz. Hə. Qayaların dibində çiçəkləyibdi. Sanki dağdaş bayram eləyirdi. Hava bayram eləyirdi. İki gün elə bir isti oldu ki, İlqar bəy. Pəncəklə biz bizə istiydi. Şuşada may ayında, hə. Şuşada belə hava. Çox çətin məsələdir. Adətən yağınlıq olur. Hə. İyundan başlayır oranı daha yaxşı. Amma inanın, sanki yay idi. Və 12-si tədbir başladı. Tədbir başladı. Gecə elə rahat yatdıq. Hələ. Və səhər saat 6-da durduq hamısı. Hələ iqlimə uyğunlaşmaq prosesi hə. Və bunlar hamısı getdi. Axı torpağımızdır, hə. Bilirsiniz. Nə bilim, valla. Hər şeyin o qədər içimizə çəkirdi ki, ağlayanlar oldu əlbəttə ki, torpağı öpənlər. Çünki hamı bir-birini təbrik edirdi. Orada bilirsiniz ki, çox böyük iş gedir. Yəni, abidələr bərpa olur, yollar çəkilir, işıq çəkilir. Hər şey yerindədir. Suyu, işığı. Biz getdik Natavanın bulağından da su işləyir orada. Artıq su gəlir orada, bərpa olur. Məscidə getdik. Məscid yenidən nə gözəl bərpa olub. Orada bayram namazı qılındı. Və 12-ci cənab prezident gəldi Mehriban xanımla. Möhtəşəm tədbir başladı. Nə bilim, çox belə qürur bir hiss idi də. O səhnəyə çıxmaq, o möhtəşəm o səhnədə onu eləmək. Tədbir qutardı, cənab prezident hamını təbrik elədi, əlbəttə ki, müsahibələr verdi. Bir neçə açılışlar oldu, yəni təməl, daha doğrusu təməl qoyma mərasimləri oldu. Böyük bir məscidin təməl qoyma mərasimi oldu. Sonra orta məktəbin təməl qoyma mərasimi oldu. Nə bilim, hər şey. Sizin ifanız mənə maraqlıdır. Hər halda birinci dəfə bu müharibədən sonra ilk dəfə səsiniz Ağdamda, məsciddə, azanda gəldi. Və növbəti dəfə Şuşada, Xarı Bülbül Festivalında. Repertuarı özünüz seçdiniz. Sərbəst idik. Aha. Biz dostlarımla Qarabağ Muğam qrupu, mən Elçinlə, Elnurla, Kamran Kərimovla otduq məsləhətləşdik. Mən dedim, mən bunu qaçaq nə oxuyacam. Bu elə belə bir vətənpərvər imansı deyil axı. Hə. Qaçaq Nəbi ilə Həcər, bilirsiniz ki, o Zəngəzur mahalında və Zəngəzurun uğrunda döyüşüblər. Hı-hı. Mənfur qonşularımızla. Qaçaq Nəbi mahansı da onun simvoludur. Qaçaq Nəbi, məsələn, o köhnə insanlar, mənə çox adamlar zəng elədi ki, köhnə orada Qubatıdan, digər bu bölgələrdən ki, yaşlı adamlar ki, hı-hı, sən bildin hansı mahnını oxumusan? Qaçaq Nəbi Zəngəzurun simvoludur. Cənab prezident hər dəfə deyir ki, bizim dədə baba torpağımız, tarix torpağımız. Biz orada gedəcəyik əlbəttə ki, torpağı oradan biz yol çəkirik, falan eləyirik, yəni hər şey. Yəni mən onu oxudum əlbəttə ki, yazdıq və onu mən oxudum, təbii ki, sevə-sevə. Özümü də sevdiyim bir mahnıdır ki, onu orada ifa elədim, içim biraz rahat oldu. Bilirsiniz, biz də bir mədəniyyət əsgəriyik də. Əslində, bax, bu döyüşdə, bu müharibədə İlqar bəy, hər kəs vuruşdu. Xalqımızın hər bir fərdi vuruşdu. Hər kəs öz işi ilə vuruşdu. Kim arxa cəbhədə, kim internetdə, kimisi dəstək olmağa getdi, kim yardım apardı. 44 gündə heç kim yatmadı. Həyəcandan şəxsən mən müharibə başlayandan bitənə qədər 44 gün mən yatmırdım həyəcandan. Hər an xəbər gözləyirdim. Dəfələrlə biz Təyyar Bayramovla Ağdam bölgəsinə gedirdik. Orada şəhidlərin dəfnində iştirak edirdik. Əsgərlərlə görüşürdük. Mənim qardaşımın oğlu da bu şəhid oldu. Bu fərqi yoxdur. Hamısı bizim övladlarımızdır əlbəttə ki. Yəni, demək olar ki, hər nəsildən bir şəhid oldu yəni burada. Və onlar da ki, bax, elə bayramı bizə onlar qismət elədilər. Ki, bax, indi ki, hansı ki, bax, Şuşaya biz qovuşmuşuq. Bilirsiniz, Şuşa elə belə bir yer deyil. Bax, ulu öndərimiz də, mən orada da görürsünüz, onun lentini də verdilər ki, dedi, Şuşa bizim qürur mənbəyimizdir. Şuşanı heç kim ala bilməz bizdən. Biz qaytaracaq onu. Bax, dünən də orada o lenti verdilər, hamı kövrəldi ki, ulu öndərimizin uzaq görənliyi. Bugün artıq biz Şuşada mahnı oxuyuruq, muğam oxuyuruq. Muğamımız səslənir. Biz bugün Şuşanı tikirik. Bizim orada bayram namazı qılındı ilk dəfə. Mən o hissi Kəbədə keçirmişdim, İlqar bəy. O Kəbəyə girəndə ki, qəfildən Kəbə çıxdı qabağımıza. İnsan bilmir ağlasın, gülsün, deyirsən ki, ilahi, sən mənə hara gətirmisən? Təşəkkür baxımından. Və həmən o hissi mən Ağdanda və Şuşada keçirdim. Hamı bir-birini qucaqlayıb, ağlayan kim, sevinən kim. Hamı orada qardaşdır, bilirsiniz. Fərqi yoxdur da. Bütün bölgələrindən olan igidlərimizin qanı töküldü.
Qarabağda və bütün bölgələrimiz üçün Qarabağ bir Kəbədir bu günləri. Bir ziyarətgahdır. Hər bölgəmizdə qan töküldü. Hər bölgədən olan insanların, hər millətdən olan insanların. Çünki ora bizim artıq o necə deyirlər, sözün əsl mənasında Qarabağ artıq Azərbaycan oldu. Azərbaycan olduğuna görə onu azad eləyə bildik. Bir yumruq kimi birləşərək biz onu azad eləyə bildik. Və artıq mən düşünürəm ki, bundan sonra hər il orada çox festivallar olacaq, xarı bir-bir də olacaq, rahatçılıq olacaq. Amma bu illər ən çətini bu il idi. Yol çətin, yol narahat. Təbii ki, infrastruktur hələ o qədər formalaşmayıb. Amma inan, hər kəs özün bir əskər kimi hesab edirdi orada. Ki, nəsə eləmək istəyirdi ki, mənim də bura bir qatqım olsun. Bax, ona görə də o təbii ki, bütün günü biz orada işləyirdik, məşq edirdik. Vaxt olduqca da şəhəri gəzirdik. O qala qapısına gedirdik, o Pənaxan getdik, sarayına getdik, Natəvanın sarayına, bir digər bölgələrə də. Çünki mənim uşaqlığım orada keçir. Gedib o da şəkil çəkdir edib, baxırdıq, nə bilim, video çəkib oxuyurduq cıdır düzünlə. Bilmirdik də, yəni insan sevincin nə ilə isə bölüşmək istəyirdi ki, ilahi, mən Şuşadayam da. O anı ölümsüzləşdirmək istəyirdik. Çiçək yığan kim, kəkotu yığan kim, torpaq götürən kim. Torpağı niyə götürürlər? Orada yığdı bizdə. Yox, indi hələ ki görməyənlər var. Məsələn, axı orada Şuşalı insanlar var ki, orada doğulub amma Bakıda dəfn olunur. Ki, məsələn, övladları ki, bizə torpaq gətirir, o qəbrin üstə səpək. Hələ ki gedə bilmirik, o cığı-cığının torpağını bir iyin alaq özümüz üçün. Ya onun o dipçəyə qoyaq, güləkək orada, nə bilim. Biz insanlar, axı biz torpağa bağlı insanlarıq da, İlqar bəy. Baxın, Azərbaycandan köçən ermənilər hamısı getdirər Rusiya, digər xarici ölkələrə. Bax, bir misal deyim, Ağdamdan o vaxt ki, insanlar dərgin düşdülər. Ağdamın 23%-i bizdə qaldı da, kiçik bir hissəsi. Bir ilin ərzində 93 min əhali qayıtı təzdən Ağdama. Quzanlı istiqaməti, əfəqiyyə... Orada 18 dənə qəsəbə tikildi. Çünki başqa yerdə yaşaya bilmədi bu. Hətta nəinki mən Rusiyanı deyirəm. Azərbaycanın başqa bölgəsində yaşaya bilmədilər. Qayıtdılar oraya ki, biz Qarabağın iyini buradan almaq istəyirik. Bax, yəni bizim millətimiz, bizim xalqımız torpağına çox bağlıdır. Bağlı olduğuna görə də Qarabağı görməyən o gənclərimiz getdirir, o torpağı aldılar, qələbəni yaşatdılar. Məsələn, bəzən deyirdilər, bizim indiki gəncliyimiz vətənpərvər deyil, kosmopolitdir, filandır, bəhməndir. Hamı narazıydı. Amma sonra hamı peşman oldu sözünə görə. Bizim nəsil bundan sonra, bizdən sonra gələn nəsə qəti bir dənə söz deyə bilməz. Həmişə atalar, oğullar davası olub. Yeganə məqamdır ki, bundan sonra vəssalam. Mənim oğlumun 15 yaşı vardı müharibə başlayanda. Mənim xəbərsiz görüb, onlayla yazdırıb ki, mən də çağırın, gedim. Deyirəm, axı, oğul, sənə hələ vaxtın gələcək. Deyirəm, axı, indi bir tarixdir də. Əmmi oğul orada vuruşub, şəhid olub. Mən də istəyirəm, gedim, onun qisasını alıb. Bilirsiniz, bax, indiki gəncliyimiz, mən sevinirəm ona. İndiki gəncliyimiz, bax, bu cür böyüdü. Xocalı faciəsinin hekayələri ilə böyüdü. Ondan sonra, o digər bizim Şuşamızın, Ağdamımızın, o işğal günü ilə bağlı. Məsələn, bəzən mənə deyirlər ki, vaxtı ilə 1905-18, nə bilim, digər vaxtlarda soyqırımlar olub da bizə qarşı. Amma xalq unudub, mən dedim, xalq unutmayıb. Rejim bizə unutmağa çalışıb, kitabımıza salmağa qoymayıb, abidə qoymayıb. Amma bugün biz 90-cıdan zübəri ki, biz müstəqil devlətik. Biz artıq onun abidələri var, şəhidlər xiyabanımız var, kitablarda dərsliyə keçirik biz bunu. Uşaqlar gedib o şəhidlər xiyabanını ziyarət edirlər, Xocalı hadisəsini hər zaman dərslikdən oxuyurlar. Anım günlərini qeyd edirik. Bu insanlar unuda bilməz indən sonra bana. Mümkün deyil. Məsələn, mən bir qayda olaraq belə məqamlarda düz siyasətçilərlə danışıq, amma mədəniyyət xadiminin fikri mənə maraqlıdır. Siz hər halda dediyiniz kimi o erməni kəndlərinin içindən keçdiniz, 100% Şuşadan belə ayağınızın altında qalan Xan kəndinə də baxmışsınız hər halda. Ümumi, məhz sizin təəssüratlarınız mənə maraqlıdır ki, düşmən olan tərəf və qalib olan Azərbaycan yuxarıdan aşağı dayanıb baxır olaraq, onları necə görürdünüz? İlqar bəy, çox gözəl bir məqama toxundunuz. O atəşfəşanlıq anın gərək orada insanlar görəydi. O canlı ki, biz onu izlədik, Şuşa titriyirdi, sevinçdən titriyirdi. Bütün Xan kəndi hamısı izləyirdi onu. Hamısı izləyirdi. O qədər möhtəşəm idi ki, çünki Şuşa bizi çox yüksək nöqtədədir də, siz onu görmüşsünüz əlbəttə ki. Və biz onlara baxırdıq, qürurla baxırdıq, bir qalib kimi baxırdıq. Onlar da bizə kətlərin içindən keçdikcə, boyunlarım büküb, bax, belə baxırlar. Bilirsiniz,
onların geleceği yoxdur orada. Onların iki variantı var. Ya bizim bayrağımızı, vəsiqəmizi, pasportumuzu kabul edib, bizden yaşamalıdırlar. Ya da ki, çıxıb getməlidirlər. Çünkü perspektivi yoxdur orada onların. O dağlıq yerde iş yox, güc yox, ne kadar kalacak orada? Axı, erməni vətənpərvər adam deyil axı. Ha. Birazdan onlar hələ ki nəyəsə ümid bəsləyirlər ki, hansısa bəlkə statusu oldu, bəlkə nəsə oldu, heç nə də olmayacaq. Cənab Prezident dedi ki, bitdi məsələ. Dağlıq Qarabağ adlı bir məfhum yoxdur artıq. Nə də status yoxdur. Vətəndaş kimi istəsən qal yaşa. Biz heç indi, Azərbaycan. Bəli, heç onu da yaşamayacaq. Mən şəxsən, şəxsi fikrimdir. Bizim təzdən o mənfur qonşumuzla dostluğumuz getdi. Mümkün deyil. O qədər faciədən sonra, o Xocalı faciəsindən sonra biz onlarla oturub bir stolda otura bilmərik. Mümkün olan şey deyil. Və mən onun perspektivində görmürəm. İnanıram ki, birazdan Allah qoysa, inşallah öyle Qarabağdan çıx, elə özümüz olacaq. Azərbaycan olacaq. Hər halda bu iki gün ərzində Şuşada olduğunuz dövrdə gəldiyiniz bir qənaətdir bu, yoxsa necə? Əslində, əvvəldə də elə fikirləşdim, amma bu, tam əmin oldum buna. Şuşada bugün Qarabağda çox böyük işlər gedir. Kütləvi işlər gedir, yollar çəkilir, infrastruktur düzəldilir. Az vaxtın içində biz oranı inşallah ki, cənnətə çevirəcəyik. İqtisadi gücümüz də var, qüdrətimiz də var, dövlətimizin qüdrəti var, əzmimiz var, məhəbbətimiz var. Və onlar onu gördükcə ayrı yolu qalmayacaq onların. Çünki 30 il o böyük bir sahələrdən keçib gedik də Füzulidanda. Sağ sol, dedim ilahi, gör Allah bunlara ona görə cəzalandırdı. Bu qədər yeri, bu gözəl mümin torpaqları işğalda saxlamaq olarmı? Heç bir işlə görməyiblər, heç bir iş görsən mi? Sonra deyirlər ki, bunlar iş yüzardır. Axı burada 10 minlərlə insan yaşayıbdı. Bizim əcdadlarımız, babalarımız, atalarımız yaşayıb orada axırda. Oranı əkiblər, becəriblər, orada yaradıblar. Hamısı xarabadır. Onu Allah götürməz, Allah da götürmədi onu. Götürmədi də və. Heç vaxt onlara belə zərbə vurulmuyor Firqar bəy. Elədir. Və bundan sonra da onların ayağı qalxması bitdi. Onlar bəlkə nəyəsə inanır. Çünki onlar hələ də elə bəlkə yuxudadırlar. Ayla bilmirlər ki, bunlar yavaş-yavaş vaxt keçdikcən, onlar dərk eləyəcəklər ki, onlar kimlə qarşılaşıblar. Güclü bir Azərbaycan dövləti ilə, güclü Azərbaycan ordusu ilə. Və inşallah ki, getdikcən də daha da bu güclənəcəkdir inşallah. İnşallah. Mən minnətdaram sizə. Hər dəfə qonaqlarımız gəlib, mən Şuşa barədə danışanda, ələ xüsusda Xarı Bülbül festivalına gələndən sonra elə müsbət bir pozitiv enerji gəlir ki, o bir xeyli mənə bəs edəcək. İnanırsa, gecə gəlmişik, heç nə yatmamışam, nə yorğunluq hiss eləmirəm. O enerjini ki, mən orada almışam, o qürur hissində, onu mən hər kəsə arzu edirəm ki, gedib Şuşada onu yaşasın. İnşallah. İnşallah ki, olacaq. Mən xalqımızı göz aydınlığı verirəm. Bütün xalqımızı təbrik edirəm. Həm müqəddəs Ramazan bayramı münasibəti ilə biz onu Şuşada qeyd elədik. Həm də ki, bax, bu qələbə bayramı, həm də bu Xarı Bülbül festivalı ilə ki, yenidən artıq biz Şuşamızda bunu bərpa elədik. Uğurlar, çox sağ olun. Təşəkkür edirəm. Minnətdaram sizə. Azərbaycanlı xalq artisti Professor Məsim İbrahimovla məhz Şuşada keçirilən Xarı Bülbül festivalı barədə danışdıq. Həqiqətən də təsəvvürə gətirilə bilməyən bir tədbir baş verdi və bunun səsi hələ bundan sonra çox çıxacaq, özü də bizim xeyrimizə. Salamat qalın, əsas odur.